Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 21 iyun saat 12 radələrində 150 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda hava şəraitinin buludlu, əsasən yağmursuz keçəcəyi, Quba-Xaçmaz, Dağlıq, Şirvan, Şəki-Zaqatala iqtisadi rayonlarının bəzi dağlıq və dağətəyi ərazilərində arabir şimşəklə müşahidə olunan lokal xarakterli yağıntılı olacağı proqnozlaşdırılır.